Prezident İlham Əliyevin bir çıxışı vardı ki, eyni zamanda havadarlarına və onun arxasında duran güclərə, qüvvələrə də belə desək, müraciət etdi, xəbərdarlıq etdi. Bildirdi ki, Ermənistan və onun arxasında duran riyakar ölkələr yaxşı bilməlidirlər ki, bizə qarşı heç bir çirkli plan həyata keçməyəcək. Biz bunu icazə verməyəcəyik biz buna. Bizim güclü belə desək, gücümüz var, mövqeyimiz var, güclü iradəmiz var. Və müharibə dövründə də, müharibədən sonraki dövrdə də Azərbaycan bunu çox bariz formada nümayiş etdirib. Sizcə Ermənistanın arxasında duran bəzi ölkələr, bəzi qüvvələr bu mesajı alacaqmı? Yəni, biz bilirik ki, konkret olaraq əraziyə soxulmağa cəhd edən ölkələr var, prosesə mane olmağa cəhd edən ölkələr var və konkret olaraq dövlət başçısı səviyyəsində Azərbaycanın narazılığı ortaya qoyulur. Bundan sonra biz müəyyən qədər bir müdaxilələrdə səngimə görəcəyikmi? Əslində, real vəziyyət necədir? Buna cənab prezident çox geniş toxundu. Baxın, 30 il ərzində biz nəyi gördük? Bizə çalışdılar ki, orada xüsusilə mən bunu qeyd etmək istəyirəm, cənab prezident ona çox konkret toxundu. Yəni, bu 30 il ərzində istədilər ki, bizi məcbur etsinlər, biz torpaqlarımızın işğalı ilə barışaq. Yəni, torpaqlarınız işğal olsa da siz müharibə edə bilməzsiniz. Siz gəlin Ermənistanla münasibətləri normallaşdırın və o ərazilərdə unut. Biz 30 il həmin o dövlətlərə, həmin beynəlxalq təşkilatlara dedik ki, biz bununla heç zaman barışmayacaq. Və onlar arxain idi, yəni mən bunu hər zaman deyirəm, Ermənistan nə düşünürdü? Biz İravanı götürdük, sonra Zəngəzuru götürdük, bizimdir, Qarabağı da götürmüşük. Və birazdan Azərbaycan bunu da unudacaq, burada bizim olacaq. Amma cənab prezidentin rəhbərliyi ilə Azərbaycan son bu 250 illik tarixində torpaq itirmədi, torpağını qaytardı. Və bugün əslində həmin dövlətlərdə, elə Ermənistan özü də keçmişə baxıb bundan nəticə çıxartmalıdır. Baxın, indi cənab prezident onu qeyd etdi. 11 min Ermənistanın bu dövrdə fərarisi olubdur. Yəni, bu nə demək? Və bu kontekstdə mən hesab edirəm ki, bu bölgədə çox ciddi proseslər gedir, dünyamız çox gərgindir və bu bulanıq suda Ermənistandan alət kimi istifadə edən dövlətlər var. Və təəssüf ki, Ermənistan da tarixi missiyasını bu çox uğurla yerinə yetirir. Dırnaq arası bugün biz bunu açıq şəkildə görürük. Amma hesab edirəm ki, həm Ermənistan, həm də həmin dövlətlər nəticə çıxartmadılar. Nə üçün? Çünki biz bunu sübut elədik. Biz dedik və elədik. Əgər onlar bu reallıqları qəbul etməsələr, əgər onlar bu təxribatları törətməyə davam etsələr, yenə də Ermənistanı bu formada Azərbaycan əleyhinə qızışdırmağa davam etsələr, ən birinci Ermənistanın başı əziləcək və həmin dövlətlər də bir daha görəcəklər ki, Azərbaycan növbəti dəfə dediyini etdi. Yəni, mən bir daha deyirəm, 30 il ərzində onlar inanmadılar bizə də, amma biz bunu etdik. Ona görə yanaşma dəyişməlidir. Orada çox konkret şəkildə cənab prezident qeyd etdi, imkan vermədik və verməyəcəyik. Biz güclüyük, bunların da qabağını biz alacaq və biz heç zaman bunlarla razılaşmayacaq.